doğrudan bunun bir parlament olsun. Yəni bugün ölkəni bu vəziyyətə gətirən təbii ki iqtidarın siyasətidir. Burada heç kim yəni mübahisə aça bilməz. Bu dövlətin xətti idi. Azərbaycanın ərazilərinin işğaldan azad edilməsi prosesi çox ağır bir proses idi. Dövlət bunun öhdəsindən layiqincə gəldi. Niyə gələ bildi? Xalq onu müdafiə edir. İndi həmin o xalq ki evladı ilə siyasi iradəyə tabe olması ilə qeyd şərtsiz bu prosesin uğurla tamamlanmasına şərait yaratdı. Dəstək verdi, nə şərait? Onun öz səsini iqtidarda təmsil etdirmək məli gəlir ki, hüququ olmalıdır. Bu, devlet üçün vacibdir. Bu, birinci devletin elə xarici xətti daha da gücləndirməsi üçün vacibdir. Çünki söylədiyim kimi, iradə ola bilərdi, dəstək olmaya bilərdi. Olur, yəni, bəl. Bax, Gürcüstanla müqayisəni götürür. Paşinyan nə deyib, dedi, döyüşməyə adam tapmadı. Abxaziya məsələsi, Abxaziya avasiyasiya məsələsi, Gürtiflisin, Tiflis, rəsmi Tiflisin dilində çox tez-tez səslənir. Xalq sizcə Azərbaycan vətəndaşı qədər israrlıdır mı? Azərbaycan vətəndaşının Qarabağa münasibəti ilə Gürcüstan vətəndaşının Abxaziya və Ossetiya münasibəti ilə müqayisə edə bilərsiniz. Bir qanun layihəsinə görə Avropaya yaxınlaşmaq üçün 200 min adam çıxdı küçəyə, amma Abxaziya və Ossetiyaya görə 50 min adam çıxmayıb indiyə qədər. Ay yaşa, amma bizdə Qarabağ məsələsi uşaqdan böyüyə, zənginindən kasıbına 15 gün axırıncı ən böyük miting parlamentin qabağında Qarabağ məsələsi, şəhid məsələsi. Ya bizim xalqımız şükür Allah, dövlətçi xalqdır, millətçi xalqdır. Xalq bilirsiniz, dövlətin nə demək olduğunu anlayan xalqdır. Sadəcə bu xalqa etimad eləmək, biraz güvənmək lazım. Lap qoyduq Qarabağ, Yaqin xanım. İndi baxanlar deyə bilər ki, bu müxalifətə niyə versin, hakimiyyətini itirsin? Lap yaxşı, qoyduq Qarabağa. Müxalifəti qoyma seçilmək, məsələn, heç olmasa öz namizədlərini, yapın namizədi yoxdur, 125 dairənin 110-una namizəd verir. Lab, sən də qalib gəl, yap da qalib gəlsin. Amma xalqın istədiyi adamları namizəd elə. Zəng elə ki, Aygün xanım, biz istəyirik ki, siz Yeni Azərbaycan Partiyasının, məsəl üçün deyək də, 28 dairədən namizədi olasınız. Düzü sizin üçün fərqi var, hansı partiyanın tərkibində xalqa xidmət edəcəsi yoxdur. Hamı öz xalqına, heç olmasa namizədlərini xalqın içindən seç, xalqın dəstəklədiyi adamları seç. Yəni, xalqa yad adamları, xalqın qıcıq olduğu adamları seçmə. Hüseyin Bala Mirəhləmov kimi insanları seçmə. Valla, mən qorxuram ki, yap ki, məsələn, belə təklif eləsə, elə o adam bəlkə müstəqil namizəd kimi seçilərdir. Yapın, yarlığı üzərində olanda seçilərdir. Bəs bu, dəyişmək lazımdır. Yavaş-yavaş dəyişmək lazımdır. Ona görə bu vətəndaşlara həqiqətən seçim azadlığı vermək çox önəmlidir deyə düşünürəm. Yəni, vətəndaş namizədini qoyur əli sürsün, bir seçim olsun, bilirsiniz, mənə hərdən elə gəlir ki, iqtidar əslində ölkədə siyasi vəziyyətin necə olması haqqında tam təsəvvürə malik deyil. Niyə? Çünki bunu şərtləndirən seçkidir. Seçki də olmur. Bəli, nə biləcək, öz gücü barədə anlayış yoxdur. Türkiyədə niyə iqtidar bütün siyasi spektri əla idarə edə bilir? Harada müxalifət güclüdür, harada müxalifətin əli güclüdür, harada zəifdir, harada o hansı təşəbbüsü irəli sürə bilər, harada o hansısa prosesin sadəcə arxasında sürünə bilər, onu Erdoğan çox gözəl bilir. Niyə bilir? Seçki nəticələrdir. Və baxın, seçkinin nəticələri məntəqələrə qədər düşür, köylərə qədər. Məsələn, bu gün gedin AK Partiyaya, deyin ki, məsəl üçün də indi tutaq ki, Türkiyənin məsəl üçün deyirəm, bir 10 min, 20 min kəndi var, 30 min kəndi var. Deyirəm, bu kənddə vəziyyət necədir? Seçki nəticələrinə baxacaqlar kənddəki və biləcəklər ki, oradakı AK Partiyin gücü nə qədərdir, CHP-nin gücü nə qədər, MHP-nin gücü nə qədər. Yəni, cəmiyyətin ən balaca toplumlarına qədər bir məlumat olacaq. Harada güc nə qədərdir, harada filan, məsəl üçün deyək də, nə deyək, sekulyarlar nə qədərdir, harada dindarlar nə qədərdir filan. Amma bizdə siz demiş, seçki yoxdur deyə hamı və bütün regionlar aşağı yuxarı, harada baxsan, yap qalib gəlib. Yaxşı, yap qalib gəlibsə, yap hər yerdə bu qədər güclüdürsə, niyə mitinglərində insanları zorla saxlayırlar, darvazalar bağlayırlar ki, mitinglərdə insanlar qaçmasınlar mitingdən? Və yaxud da xalqda... Gəlməsəz işdən çıxarılarsız, təhdid irəli sürürlər. Yəni, niyə? Və yaxud da ki, məsəl üçün deyək, xalqın qabağına çıxartmağa bir kadrları yoxdur. Bax, efirlərə çıxartmağa deputatları yoxdur. Yəni, efirlər deyəndə indi o standart yox. Yəni, illə
gəlib debat eləyəcək, xalqın suallarına cavab verə biləcək, müxalifətin suallarına cavab verə biləcək. Görürsünüz, Türkiyədə Erdoğan deputatlar bütün gün CHP ilə, CHP-lilər də Erdoğan deputatlar əlləşirlər. Və bu vuruşmanın, bu qarşı durmanın siyasi anlamda, rəqabətin xeyrini kim görür? Dövlət, xalq görür, millət. Dövlət görür. Və xalq nə deyir? Deyir, görsün, Erdoğan çıxır, deyir ki, qardaş, bax, xalq bizə mesaj verdi. Ankaranı da aldı bizdən, İstanbulu da aldı bizdən, İzmiri də aldı, Antalyanı da aldı. Demək, xalq bizə nəsə mesaj verir. Ay, mənim partiyadaşlarım. Ya, razı deyiləm, gəlin oturaq, amma biz də mümkün deyil. Yəni, mən demirəm, birdən-birə bu hakimiyyətin tam ədalətli seçki keçirəcəyinə inanmıram qətiyyən. Ki, ay, bu hakimiyyət birdən-birə ədalətli seçki keçiriləcək, demokratik seçki olur da Türkiyədəki kimi bir səslə bələdiyyə başqanı seçiləcək, bir səs fərqindən düzdür. Türkiyədə bəzi bələdiyyə başqanları bir səslə, iki səslə seçilir, yəni fərqindən. Yəni, bu demokratiya olur. Ümumiyyətlə, Türkiyə cəmiyyəti kifayət qədər, yəni, elə deyək ki, tən ortadan bölünmüş də, yəni faktiki olaraq 50-50-yə gedir iqtidar müxalifət və onun hesabına da Türkiyə böyüyür bugün. Türkiyə güclüdür, baxın, Amerika onun əleyhinədir, Avropa əleyhinədir, haradasa Rusiya, İran, İsrail. Yəni iqtidarın o potensialını hərəkətə gətirən mexanizm müxalifətin güclü olması da onu demək istəyir. Xalqı da diri saxlayır, iqtidar müxalifət çəkişməsi xalqı diri saxlayır, ayıq saxlayır, oyaq saxlayır xalqı və xalq da diridirsə, oyaqdırsa, iqtidarı da diri qalır. Məsələn, bizim ictimai fikri idarə eləmək çox rahatdır. Çox sadədir, çox bəsitdir. İran, baxın, görürsünüz, canıb bölgəsindən az qalı ağışını alıb. Tək canıb bu. Yəni, siz də gedib qərbə qədər gedib çıxıb, Qazaxıstan, yəni, bax, bu təhdidlər var, bugün dünyada ideoloji, siyasi xətlər var, təhdid kimi yayılıblar. Sən əgər istəmirsənsə, yad ideoloji dəyərlər sənin cəmiyyətini öz əsarətini alsın, sən çalışmasın, öz milli siyasi kimliklərin ortada olsun. İndi bundan bağlı da Aygün xanım, hələlik heç bir müzakirə getmir. Düzdür, indi artıq vaxt tükənir. Əgər Məzar Pənahov da deyirsə ki, COP29-a qədər parlament seçkiləri keçiriləcək, yəni noyabra başlayana qədər, onda bizim vaxtımız çox az qalır. Yəni uzağı... Yəni bu ayın sonunda bu ayın sonu, uzaq gələn ayın ortalarına qədər elan olunmalıdır, amma bilirsiniz, iqtidar da informasiya vermək baxımından simiz davranır. Mesaj yoxdur. Bax, necə olacaq, necə formalaşacaq, vizyonları nədir, yəni iqtidarın vizyonu nədir, necə görür parlamenti, parlamenti yenə də mi tutaq ki, əzici say çoxluğundan iqtidarın o ləbbeyk deyən deputatlarından mı tərtib eləmək istəyir, yoxsa ki, məsəl üçün deyək də, lazımı sayı özündə saxlayıb digər hissəni azad buraxmaq, məsəl üçün sözünü deyə bilən jurnalistlərdən, siyasilərdən, bir tərəflərdən, qeyri-hükumət vətəndaş cəmiyyəti nümayəndələrindən mi görmək istəyir, yəni bununla bağlı heç bir, belə deyək, bir mesaj, bir duyğu yoxdur. Biz çox istəyirdik ki, proporsional seçki siyasi bərpa olunsun, görsənən oldu ki, ona da vaxt qalmadı, konstitusiya dəyişikliklərinə ehtiyac var, seçki qanunvericiliyinin dəyişdirilməsinə ehtiyac var. Yəni, bugün seçki məntəqələri, seçki komissiyaları tam iqtidarın əlindədir, nəzarətindədir. Yəni, orada sən saxtakarlığı görsən belə, heç nə eləmirsən. Bir epizod var, deyir ki, müşahidəçi deyir, saxtakarlıq eləyir. Deyir, qardaş, əcəb eləyirəm saxtakarlıq eləyir. Götür telefonu, çək. O da götür, çək. Deyir, bax, çək, denən ki, məntəqə sədri eləyir. Bax, bir topa bülüteyni götürdü, apardı onu kutuya atdı və apar, atır kutuya deyil, çək, apar nə istəyirsən elə. Yəni, bu qədər seçkini urvatdan salmaq, bu qədər seçki prosesini hörmətdən salmaq doğru deyil. Yəni, bu dövlətçiliyə zərbət, siz Türkiyədə təsəvvür edə bilirsiniz, kimsə onu eləsin. Türkiyədə hər seçkidə bələdiyə muxtar seçkilərində bir-birini vurub öldürürlər ki, sən kutuya necə əl uzada bilərsən, düzdür? Yəni, o bilirsiniz, namus məsələsidir. Yəni, Erdoğan özü, Aygün xanım, ikinci tur prezident seçkilərinin olması Erdoğanın 0.5% səsinə görə olmadı. Yəni, Erdoğan 3-5 məntəqə bir göz qaş eləyib onu keçirdərdir. Göz qaş yox, mən proseslərin çərçivə olan, yəni o tam mərkəzdə izləyən bir adam kimi deyirəm, yeri gəlmişkən elə bu günlər idi, mayın 14.
seçki idi, 28-də ikinci seçki. Orada təklif elədilər ki, AK Parti mənsubları, rəis, bəs burada sadəcə ürək qoyublar, ya rəis, ya da ürək qoyublar, ya rəis yazıblar, yəni sizin səsinizdən başqa orada heç kim, yəni gülüseni körlanmamış hesab etsək, birinci turda seçki bitər. Erdoğan onu etmədi. Çox riskli olmasına baxmayaraq, getdi 28 mayda ikinci seçkiyə ki, kifayət qədər riskli idi, bütün rəqiblər birləşmişdi və onu qazandı. Necə qazandı? Bax, o siyasi dəyanətin, iradənin nəticəsidir. Və ona görə də bugün güclü idi. Millətə doğruları anlatacaqsan, millət də dövlətin bağrına basacaq. Amma indi hər dəfə millətin qarşısında bu Eldar Quliyevləri, bu məlahətləri, bu nə bilim, ərim şəkil çəkdirməyə qoymur deyən deputatları, ya da nə bilim... Mən siyasətə qarışmıram deyən. Siyasi fəaliyyəti barmaqla yada qalan adamları qoyacaqsın. Axırda belə olacaq. Aliqaxları var. Maştağdan yazırlar, salamlayıram əziz kəndimi, bütün oradakı əziz dostlarımı. Yazırlar ki, Maştağda parkın yanında avtobus dayanacağı, üstü açıqdır. Orada məktəblər yüzlərlə uşaq böyük yağışın altında avtobus gözləyir. İndi bunu niyə mənə yazsınlar ki? Əgər burada bunun Eldar Quliyev, mən bilən Məcdoğan girəcəyində nə boyda ofisi var, çatanda seçki vaxtı gəlir, orada cəmatı 20 manat paylayır. Bax, indi niyə bu vətəndaş bunu mənə yazmalıdır? Bir dayanacaq qoymaq üçün nə böyük bir şeydir. Adam Parisdə ev tikir, mülklər təmir eləyir. Bir də dayanacağın damını örtmək onun üçün nədir ki? Eldar Quliyev deyildi, deyən ki, mən o Fransada deyir o, küçə xanımına yaxınlaşdım, sən niyə bu işdən məşğulsun, dedi, kasıbçılıqdan adama sual verilər ki, sən o əxlaqsız xanıma niyə çalışır? 25 il, 30 ilə yaxın deputat olduğu kənddən xəbəri yoxdur. İnsanları anasının qəbrinin üstündə qəbul edir, qəbristanlıqda bu adam insanları başa çürsünüz, vətəndaşla, deputat arasında heç bir... Elələri var, heç olmasa gedir, vətəndaşın evində bir stakan çay içir, gedir. Yəni, işləyən deputatlar var bizim öz dairəsində. Xeyli insan var ki, yəni, təmasları itirmir. Hər hansı formatda. Özünün şəxsi, necə deyərlər, belə propagandası üçün olsun, ya da bir göstəri yaratmaq üçün, bunların fərqi yoxdur. Amma bütün hallarda bunu işləyir. Bir də var ki, ümumiyyətlə, parlamentdə sadəcə şəkil çəkdirmək üçün oturan insanlar, bu dövlətin nəyinə lazımdır bu insanlar?